Şimali Koreya yeniden Japon denizine iki raket atıp. Məlumatı ölkənin canıb qonşusu yayıb. Canıbı Koreya baş qərargahından bunun qısa mənzili balistik raketler olduğunu bildirib. Japonya'nın baş naziri Fumio Kishida bu barədə məlumatlı olduğunu açıqlayıb. Qeyd edib ki, Şimali Koreya'nın raket sınaqları onlarda büyük təəssüf doğurur. Qeyd edək ki, Şimali Koreya bu ay ərzində 6-cı dəfədir ki, raket sınağı həyata keçirilir. Rəsmi Pxenyan bununla Biden administrasiyasına təzyiq göstərməyə çalışır. Raket sınağı nəticəsində heç bir itki olmayıb. Hökumətimiz bununla bağlı məlumatları toplamağa davam edəcək. Şimali Koreyanın balistik raketləri sınaqdan keçirməsi BMT Təhlükəsizlik Şurasının qətnamələrinin pozulması deməkdir. Buna dəfələrlə etirazımızı bildirmişik.